Varikozun dördüncü mərhələsi kişilərdə sonsuzluq kimi problemlərin yaranmağına səbəb ola bilir. Bu sözləri ürək damar cərrahı Arzu Məmmədov Səhiyyə televiziyasına müsahibəsi əsnasında deyib. Ümumiyyətlə, varikoz sonsuzluğa gətirir mi? Bilavasitə özü-özünə yox, amma varikoz, varikosel və gümaroy hər üçü damar xəstəliyi sayılır. Toplar damarın genişləməsi nəticəsində büruzə verən bir xəstəlikdir. Gecikmiş varikoz, dördüncü ərəfəni keçmiş varikoz. Təbii ki, həm gimaroyu, babasili dediyimiz, həm də ki, varikosili, yəni xayalara gələn damarları da genişləmə səbəbi olur. Bilavasitə artıq sonsuzluğa gətirmir, amma sonsuzluğa bir səbəbkar olur. Çünki varikozda belə bir şey olur ki, xayalar soyuqda olmalıdır. Ümumiyyətlə, sperm ifrazı üçün bəlli bir temperatur olmalıdır. Genişlenmiş şaxalarda isə istilik çoxalır. İstilik çoxalınca da artıq siz də bilirsiniz ki, hərəkətlilik və miqdar azalır. Birbaşa bir səbəbkar deyil, amma nəticədə bir səbəbkardır. Cəmiyyətdə bu xəstəliyin daha çox qadınlarda yayıldığı düşünülür, amma bu belə deyil. Kişilər daha çox varikoz əməliyyatı olunur deyə cərrah bildirib. Arzu Məmmədov bunun səbəblərini də açıqlayıb. Bu arada kişilərə daha çox əməliyyat edirəm, yəni xəbəriniz olsun. Ən çox qadınlar xəstəliyi bilinir, hamiləlik sonrası, amma ən çox bizə müraciət edirəm və əməliyyat olan xəstələr kişilərdir. Çünki ağırlıqla işləyirlər, ayaq üstə işləyirlər və iş saatları çox uzundur. Yəni 6 saat deyil, 12-14 saat işləyən bir toplumuq biz. Ağrılar, qıc olmalar, gözlə görsənən damarlar, bunların hamısı bir damarın göstəricisidir, amma xəstəlik anlamında gəlmir. Çünki xəstəliyi aşkar eləmək üçün mütləq şəkildə bir mütəxəssis tərəfindən doppler ultrası olunmalıdır. O olmadan hər hangi bir WhatsApp şəkli ilə ya da ki, hər hangi bir sizin şəxsi düşüncəniz və ya hissiyyatınızla o xəstəlik sizdə var və ya yoxdur, onu heç kim bilə bilməz. Doppler uzi olmalıdır. Uzi nəticəsinə görə ancaq bu diaqnoz qoyulur. Ürək damar xəstəlikləri ilə bağlı müayinə üçün cərrah Arzu Məmmədovla əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng edə bilərsiniz.